Bir aynı kişinin peşine kesin geçen müddette Azerbaycan Silahlı Kuvvetleri'nin bölmeleri Ermenistan üzerinde uğurlu galibe kazanmasıyla bağlı Qəbələ rayonunda ayın 7-sinde orduya dəstək aksiyası keçirilir. Təəssüflər olsun ki, bu aksiyanın karşısını yerli icra hakimiyyətinin göstərişi ilə polis qüvvələri alıb. Bununla bağlı rayon bir nəfər rayon Rəşad adlı bir nəfər rayon sakininin həbs edilməsi, aksiyanı keçirmək istəyən gənclərin rayon polis şöbəsinin qarşısında toplanmasına səbəb olub. Bundan sonra bizim məhəmmətdaşımızla əlaqə saxlayan aksiyadaşları onlara qarşı təzyiq edildiyini bildirib. Hadisə yerindən gedən əməkdaşımız Qiyami bəy isə polis zorakılığına məruz qalıb. Redaksiya verdiyi məlumata əsasən onun telefonu və vəsiqəsi cırılaraq ona fiziki təzyiq edib. Bunlarla bağlı əməkdaşımız dərhal 102 xidmətinə məlumat verib. Bundan sonraki baş verən hadisələrlə bağlı yəqin ki, Qiyami bəy özü məlumat verəcək. Qiyami bəy, siz aksiyada olan dönəmdə sizə hansı polis əməkdaşları fiziki təzyiq göstərdi? Deməli, mən eşitdim ki, bu hadisəni, baş vermiş hadisəni eşitdim ki, rayon sakinləri yığılıb polis şöbəsinin qarşısına. Yəni, müxbir kimi yaxınlaşdım məlumat almaq, vəsiqənin boynuna taxıb məlumat almaq üçün. Bu anda 7-8 dənə polis əməkdaşı mane olmağa başladı. İçərilərindən bir nəfər Ağaşirin adlı polis əməkdaşı. Ağaşirin nə işləyir? Ağaşirin sahə müvəkkili. Sahə müvəkkilidir, rayon, Qəbələ rayonun özündə. Vəsiqəmə əl atdı, telefonumu vurdu, saldı əlimdən, vəsiqəmi qopartdı, atdı ayaqlarının altına. Həmin anda mən deyim ki, mən müxbirəm, məlumat almaq azadlığım var, ictimai yerdə məlumat alıram. Mane olursam mənə dedi, yaxşı eləyirəm. Hadisə yerindən itəliyə-itəliyə uzaqlaşdırdılar məni. Bu, Tariyel başladı, hadisə yerindən mən, Tariyel adında polis əməkdaşı. Tariyel nə işləyir orada? Mayordur mən, amma vəzifələrini üçün bilmirəm. Əməliyyat bir şey ki, məndə olan məlumata görə. İtəliyədə hadisə yerindən mən həmin an ki, 102-ni məlumatına xidmət verirdim. Mən danışa-danışa o məni itəliyirdi hadisə yerindən, fiziki güzgə tədbiq edirdi. Mənim öz iradəm olmadan hadisə yerini uzaqlaşdırırdı mən. Şahidlər də var idi. Sonra mən Daxili İşlər Nazirinə, Zakir Qalova... Ümumiyyətlə, 102 xidmətinə məlumat verəndən sonra onlar sizə zorakılığı dayandırdılar mı, yoxsa əksinə? Yox, hələ mən danışa-danışa onlar mənə zorakılıq edirdilər. 102 xidmətinə danışa-danışa. Sonra oturdum kompüterə, elektron məktub göndərdim. Daxili İşlər Naziri Ramil Yusubova, Zakir Qalova, baş prokuror. Nəticəsi barədə bir nəsə deyə bilərsinizmi hazır? Nəticəsi gəldi, Daxili İşlər Nazirliyindən müstəntiq gəldi, izahatımı götürdü, onlardan izahat götürdü. Haradasa bir 12-13 gün olar, hələ ki bir nəticəsini bilmirəm. Bu yaxınlarda bir 3 gün olar baş prokurorluqdan yerli prokurora. Siz baş prokurorla məlumat vermişsiniz? Zakir Qarlova şəxsən yazmışdım. Müraciət etmişsiniz? Müraciət etmişdim, hə. Yerli prokurora, prokuraturaya müstəntiq, onlar da bura məlumat veriblər. İşə baxmaq barədə. Müstəntiq məndən izahat götürdü, şahidləri dindirdi, onlardan da yəqin ki, izahat götürüb. Hələ ki, 23 gün keçib hadisədən, hələ ki, bir nəticə görməmişəm, hələ ki, məktub da gəlmiyib bu arada ki, olan nəticə əldə olundu. Yəni, heç nə, hələ ki, gözləyirəm. Yəni, sizə gələn o, tutaq ki, izahat, sizdən izahat alan müstəntiqlər, sizə hər hansı bir təzikmi və yaxud hər hansı bir formada xaiş mi etdilərmi, yoxsa elə normal qaydada sizə izahat aldılar? Yox, normal qaydada heç bir agresiya olmadı. Heç bir agresiya olmadı. Normal qaydada götürdülər, indi görək nəticə nə olur, nəticəni gözləyirik. Ümumiyyətlə, mən orada ərzəmdə də bildirim ki, Qəbələ rayonun polisləri mənə qarşı çox agresivdir. Tək bu aksiya deyil, hər bir məlumat almağa istəməyimdə mən mani olmağa çalışırlar. Siz redaksiya məlumat vermişsiniz, nəinki bu aksiya, hətta ondan qabaq da sizə təzyiq edilir. Ondan qabaq da təzyiq olunub, bəli. Ola nə ilə bağlıdır, yəni? Bir dəfə də bura Zakir Qaralov gəlmişdi, əhali ilə görüş keçirirdi. Orada məlumat almaq istəyəndə Cəfərov Azər mənə təzyiq elədi. Orada saytımızda da yazmışdı o məlumatı. Yanında bir nəfər yoldaş var idi. Ona dedi ki, bundan gəzmə, başın ağrıyar. Bu, Avropanın agentidir, belə-belə şeylər. Dəfələrlə təzyiqə məruz qalmışam, dəfələrlə Qəbələ polis tərəfindən. Bu da yəqin sizin yalnız peşə fəaliyyətindən bağlıdır. Bəli, bəli, peşə fəaliyyətindən bağlıdır. Ki, həmişə də iş başında, yəni çox vaxt baş verir bu hadisə. Həmişə polis agresivliyinə rast gəlirəm Qəbələdə. Yəni, sizin inanmınız varmı ki, bu görülən tədbir bir nəticə verəcək? Valla, mən inanmıram bir nəticə verər, amma nə bilim, yenə də gözləyirəm. Prokurorluqdan ümumiyyətlə işin nəticəsi barədə sizə məlumat verildi mi, nə müddətə, yəni bu iş araşdırılıb sizə məlumat veriləcək? Bəli, məktub gəldi, bildiriş gəldi prokuraturadan ki, işə baxılır, yəni nəticəsi barədə sizə məlumat veriləcək, orada link də qoymuşdular prokuraturanın saytını ki, burada da yerləşdiriləcək.
Gözləyirəm, məktublarını gözləyirəm. Göründüyü kimi artıq hər şey sizə aydın oldu. Yəqin ki, Daxili İşlər Nazirliyinin və Baş Prokurorun araşdırmasını biz də gözləməli olacaq. Əlavə məlumat sizlərə veriləcək. Çalışacaq ki, qarşı tərəfin də mövqeyini öyrənək. Təbii ki, əgər onların istəyi olarsa. Çox təəssüflər olsun ki, biz dəfələrlə yerli polis bölmələrinə məlumat almaq istəmişik, ancaq bu heç bir nəticə verməyib. Xüsus olaraq Tuğlan LTV üçün mətləb əsənlik.